Baxa, biz bugün sizlə müxtəlif maddələrin məhlulunda pH-ı təyin edəcəyik və bunun üçün bizim indikatorumuz var. Baxın, burada indikator kağıdında göstərilibdir. pH neçə olanda indikatorun rəngi hansı rəngdə olacaq? pH bilirsiniz ki, hidrogen göstəricisidir. Mühitdən asılı olaraq indikator fərqli-fərqli rənglər göstərir. 0-dan 7-yə kimi hansı mühitdir? Kimdir yəni pH? Aha, pH 0-dan 7-yə kimi olanda turş mühit hesab olunur. 7 hansı mühit hesab olunur? 7 neytral mühit. 7-dən 14-ə kimi hansı mühitdir? Qələbi. Bəli, 7-dən 14-ə kimi isə qələbi mühitdir. İndi burada bizdə fərqli-fərqli məhlullar var. Məsəl üçün, burada çay məhlulumuz, sonra var sabun məhlulumuz, sirkə məhlulumuz var, limon var. Sonra burada çay sodasının məhlulu var, natri hidroksidin məhlulu var, pomidor suyumuz var, adi suyumuz var və turşumuz var, klorid turşumuz var. Bunların hər biri fərqli-fərqli indikatora rəng verəcəkdir. Gəlin baxaq və görək ki, doğrudan da həmin o rənglər buradakı pH-a necə özünü göstərir? Turş mühit doğrudan da mı bu qırmızı, mor rənglər göstərəcək? Qələbi mühit doğrudan da mı bənövşəyə göy rənglər verəcək? Gəlin bunları yoxlayaq. Hər hansı birini yoxlayarsınız. Götürürüm. İndi mən sizə indikatordan verəcəm. İndi sonra növbə ilə birini götürərsiniz. Paylaşdırın. Hər hansı birini götürürüm. Deyil. Aha, uşaqlar. Birinci nədən başlayaq? İslam nədən başlamaq istəyirsən? Bax, bu sirkə turşudur. İstəyirsən, bunun üçün aklına sala bilərsən. İndi turş mühitdə, baxın, burada gördük ki, turş mühitdə indikatorun rəngi hansı rənglərdə olur? Qırmızı, narıncı, morlu rəng. Bax, bunlar turş mühitdir. 1, 2, 3, 4, 5, 6. Burada biraz narıncıdır və sarımsılı rəngdir. Gəlin, görək sirkə turşusunun məhlulu hansı rəng alacaq indikator salanda. Aha. Gördünüz aşağılar, necə rəng aldı? Qırmızımsı rəng aldı. Burada pH neçəyə yaxın olur? Haradasa 3-ə yaxın olur. Burada bizim şəklimiz də var. Gördünüz ki, kitabımızda da bu şəkilləri göstərib indikatorun hansı rəng almağını. Və burada göstərmiş ki, sirkənin məhlulunda bu rəng olacaq. Həqiqətən də gördüyünüz kimi o rəngi aldı. Bura qoya bilərsən. Sonra keçək hansına? Aha, bu natrium hidroksidin məhluludur. Salaq görək, natrium hidroksid qələbidir. Qələbi mühitdə hansı rəng alır aşaqlar? Aha, gördünüz bəzi şey, göyə çalan rəng. Hansı rəng uyğun gəlir? Neçə olur burada pH? Aha, 14. Deməli, doğrudan da natrium hidroksid qələbi olduğuna görə, mühitdə qələbi olduğuna görə bu rəngi aldı. Aha, keçin növbəti. Burada bizim varımızdır sabun məhlulumuz. Aparmaq istəyirsən, sən də sabun məhlulunu sal. Aha. O qarışdı. Mən sarı məhlulda hansı rəng aldı? Sarı, sarımsı rəng aldı. Hazırda yaşılaş çalan rəngdi. Burada baxsaq görək ki, bunun rəngi hazırda 5-6. 7, 7. Neytral mühiti yaxın. Sonra başqa hansı var? Burada bizim limonumuz var. Gəlin limona da baxın. Kür. Limonun başlığına sağlar. Görünmə, göz arayınlar. Axıqtamsın, qoyub göstərsin. Həmsə deyilir. Siz sıxınlar da burada. Üstünə gətirsək, yaxşı. Baxın, aşaqlar. Deməli, limon tərkibində turşu olduğuna görə necə rəngi aldı? Aha, cəhrayiyə çalan rəngi aldı. Haradasa burada üçə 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 üçə
Demek bunun hansı mühit oldu? Turşu mühit oldu. Sonra ben vardı da. Şimdi aldım mı? Gel. Çay yoklamıştı. Bir hemen yokladı. Çay mehlulu, bakın burada da var. Çay mehlulu, hardasa 4. Aha. Gördüğünüz gibi burada 4. Durum geldi, rengi de hemen renkli. Burada sonra çörek mehlulumuz var. Çörek suyunu, dışarıdan suyunu. Bu da hardasa. Neçeye vurur mu? Bakın burada, çörek. Görelim bu ne rengi olacak. Koyu turşu mehlulu sizce ne rengi olmalıdır? Turşu mühitte nece rengi olur? Yaklı. Aha, gördünüz ayıçaklar. Morgu cehrai renk. Bakın görürsünüz mü bu renkleri. Yani doğrudan da turşu mühit olduğuna göre aha, harbası 1'e yakın. 1'e yakın. Yani gücü turşu olduğuna göre bu rengi aldı. Aha, bu da koyu turşumuzun mehluluydu. Başka ne var burada? Ha, bu sudur. Su bile siz neytral. Neytral mühide de pH'ını da hiç olmadı. 7 olmadı. Neytraldı. Aha. Ya, pomidor kaldı. Onu da bilmiyorsun. Yaxşı oldu. Sen suyu ile. Su da haradasa bakın gördük. Burada yaşıl kim olmalı rengi. Gördüğünüz gibi neytraldı. Ve yaşılıntılı rengi aldı. Gördünüz. Aha, sonra pomidor turşunda verildiler mi? Sütümüz var herhalde. Sütümüz. Sen nasıl güzel. Özrengin ama. Özrengin var. Pomidor sizce bakın görüyor musun? Evet ya. Uygun geldi yoksa yok. Balıkçık. Gelmem bakalım. Balıkçık. Narıncıdır bakın. Nasıl? Narıncı rengi al. Ben. Bu da bizim pomidor suyumuzun mehlulu. Gördüğünüz gibi narıncı rengi al. Ve sütümüz kalır. Süt de sen yapamazsın. Sen yoklar var. Ayrılırız yok. Hamsını yokladık da kalınlar mı? Evet. Çayı yokladık, hamsını yokladık. Ya sudatını yoklamamışı. Ha, yoklayalım. Önünde sütü. Bakın burada ne rengi olacak? Al. Yok, aldım. Bu al, özünün rengi. Şimdi baksız görürsünüz. Bakın o şu. Deka. Görürsünüz. Yaşılım dönemi. Görebilirsiniz mi? Aha. Bu da hardasa neçe 6'ya yakın. Aha. Sonra burada ne var? Çay sodası bir kalır. Çay sodasını neyle buraya yıkladın? Çay sodası 5'e yakın. Çay sodasını ne yapıyordu? Nasıl hidrokarbonat? Orada nece mi olmalı? Nasıl hidrokarbonat? Galerli mi olmalı? Gördünüz, yaşın rengi aldı. Hansı oldu, neçə oldu burada? 5. 5 yok. 8. Haradasa? 9 oldu. Bəli, 9 oldu. Aha. Hansını yokladı da aşağıdan. Ve demek bizə aydın oldu ki, turşu mühitlərdə qırmızı, narıncı, sarı kimi rənglər aldı. Qələbi mühitlərdə isə yaşıl, gül, bənövşəyi rənglər aldı. Görürsünüz mü? Bax, o xlorid turşusu məhluluna salanda bayaq gördünüz, o istəyirsiniz, yenə də baxaq. Ən güclü xlorid turşusu məhlulundaydı. Orada tünt rənglər görürsünüz mü? Kağıza baxanda da görürsünüz ki, burada ay uşaqlar tünt rənglər qələbi mühitdir. Bənövşəyi tünt göyə çalar.
Və ya xlorid tursun məhlulunda da həmin rəngi aldıq. Yəni də istəyirsiniz birində mən sizə göstərim. Baxın, burada. Aha. Gördüyünüz kimi bənövşəyi rəngi alır, tünk rəngi alır. Aha. Belə. Biz bugün nə etdik sizlə? Biz bugün sizlə fərqli-fərqli maddələrin məhlulunda pH-ın təyini ilə məşğul olduq və onların pH-ın təyini edən zaman indikatorların hansı rəng aldığını müşahidə elədik. Təcrübəmiz xoşunuza gəldi mi? Bəli. Sağ olun. Gələn dəfə görüşənə qədər.